Onun beşiği kalyaskası benden. Kalyaska almayın, kalyaskasını ben getireyim. Uğurlar, uğurlar ve Ravanla bağlı. Biz Rafiq Bey'in bayağı dediği bir fark. Geleceğinde o insan, səbirli olun, ben de. Gözləyirəm gələcək. Rafiq bəyin dediyi bir fakt. Baxın, 135 gün, 136 gündür artıq. Bəli. 136 gün. Yoxsa 135 gün. 135 gün yoxa çıxan hətta 137 ayın 13-ü 31-idir. 137 gün. Bəli, 137 gün. Tam 137 gündür ki Zümrüt yoxdur. 5-ci aya yaxınlaşırıq biz. 5-ci ayın içindədir. 5-ci ayın içərisindəyik. 5 aydır ki Sər müəllim. Çərəkə kəndinin içərisindən ha deyək ki 12-si evdə olmayıb. Lap deyək olmayıbdır. Lap deyək anla yalan danışır. Anasını 12 lap ayın 11-indən yoxdur. Lap belə deyək. Deyilmi? Bəli. Bax ayın 13-ündə yasta olub bu adam. Axayın 13-ündə Gülnazgildə olub bu adam. Bəli. Axayın 13-ündə Sevilgildə olub bu adam. Zalim əmim, amma Axayın 13-ündə Ruslangilin ailəsində, Şəhriyargilin evində olub ayın 13-ündə. Oyun ayın 13-ündə Gülnazın oğlu, nəvəsi Bangya poçt tövbəsinə internet pulu köçürməyə gedəndə o nənəni gördüyünü deyir. Görülür. Adam deyərdi ki, qardaş mən görməmişəm. Niyə deyir ayın 13-ündə görmüşəm? O nə bilirdi ki bu adam itəcək ki onlar ayın 13-ünü təsdiqləsinlər. Biz ona inanmağa qəbizdə var. Baxın, amma deməli, biz nə olubsa, hətta ananın anası 11-ində də evdə olmasa, 12-sində də evdə olmasa, 10-unda da evdə olmasa, ayın 13-ündə o kətdə olubdur. Gülnazgil təsdiqləyir, Ruslangil təsdiqləyir. Bilmirəm, Rafiq bəyəm bunu təsdiqlə, təsdiq eləməyəcək. Biz ayın 13-ündəki bütün mötəbər subutların onun sağ olduğunu biz təsdiqlədik. Bəli. Amma axırıncı kim gördü, biz müəyyən eləyə bilmədik. Axırıncı görübdü Ruslangil, çünki Ruslangilin ailəsindən sonra Hüngütlü kəndində o görülübdü, 3-ə işləmiş. Ruslangilin ailəsi deyir ki, 3-lə 4 arası biz görmüşük. Sonuncu o kənddə görülüb və oradan da çıxıb gedib. Hüngütlü kəndindən ora gələ bilərdim 15-20 dəqiqəyə? Bilər, bilər. Mən getmişəm. Zərməlim, bir insandan kömək istəyirəm. Mənim anamı tapılmasında mənə dəstək olsun. Kimdən? Can sevetimle karş edirəm. Mən köməyə anam tapılsın. Kənd sovetinin adı, kənd soveti kim? Tehran müəllim. Kənd icra nümayəndəsi. Bəli, bəli, çox xahiş edirəm. Mən köməyə anam tapılsın. Nə olar? Bir dəfə də olsa gəl qapımı aç, köməyə mənim anam tapılsın. Böyülük istəyirəm səndən. Dəstək istəyirəm. Yeri zivat orqanlar, kənd nümayəndəsi, bələdiyyə icra nümayəndəsi. Mütəmadə olmadı. Xalqın millətə ayağa qaldırmalıdır ərazi üzrə. Biraz öncə mən dedim ki, anaya qarşı münasibətim. Demədə zəng elə, gəl qapıma, sənin anla, sənin arqa dayağınam, sənə kömək eləyəcəm, anan da bulsun, nə olar, sən mən kəndimi nümayəndəsəm. Kənd icra nümayəndəsinin adı nədir? Tehran müəllim. Mənə maraqlıdır, bizim hüquqşünasımız buradadır. Əkbər bəy, mən kör-körənə danışmaq istəmirəm, ona görə sizdən soruşmaq istəyirəm ki, kənd icra nümayəndəsinin belə hallarda hüquqi vəzifəsi nədən ibarətdir ümumiyyətlə?
qardaşıdır. Ona görə deyirəm mənə göndərin. 14-ü Anna, dedilər Bakıda xəstəxanadadır. Bəli, dedi Bakıdadır. Ürəyində problem var. Bəs biz bütün 150 gündür biz 137 gündür biz araşdırırıq ki, 14-ündə ümumiyyətlə nəqliyyat hərəkəti dayanıb. Bilmirəm. Yəni mənə elə deyirlər. 14-ündə nəqliyyat hərəkəti olmuyor. Dedilər ki, Bakıdadır. Rayondan kənara çıxış o qədər də asan da olmayıb. Zarman, biz yani zincir ağrı xəstə olub, necə bir variant çıxada bilədilər də. Mən bayaq bir cümlə işlətdim ki, bəzi fakt, müəyyən bir fakt var ki, mənim Anna, Annaya qarşı münasibətim dəyişəcək. Amma Zümrüdün itməsinə qarşı yox. Baxın Zar müəllim, Zümrüd xanın qərəzli bir niyyətin qurbanına çevirir və mən hətta bir müəyyən bir fakt öyrənmişəm ki, bəlkə də birbaşa aidiyyəti olan bir şəxsdir bizim deyəcəyimiz adam, adını səsləndirmək istəmirəm. Hətta Anna'dan 100 manat da pul istəyibdi ki, sənə yardımlar yığılır, mənim qonaqlarım var, mənə 100 manatdır, bunu həll edeyim. Və sonradan da qaytarmayıb o pulu. Və mən artıq bu mənə müəyyən qədər Anna'dan, Anna'nın ətrafında olan və yanında olan hamı istifadə edib ondan. Səbirli olaq, Rafiq bəy. Rəvanla bağlı isə onu deyim ki, Rəvanın həbs olunmağı onun ailə məsələlərinə görədir. Aliment məsələlərinə görədir. Mən indi hamı soruşur, niyə həbs olunub, nəyə görə həbs olunubdur. İndi onun şəxsi, yəni ailə məsələsi deyincə yanlış anlaşılmasın, o ayrılıbdır, bilirsiniz ailəsindən və övladına görədir, hansısa yəqin ki, indi aliment məsələləridir, bilmirəm. Yəqin 8 günlük, bunun Zümrüdə heç bir aidiyyəti yoxdur, 8 günlük inzibati məsuliyyətə cəlb edilibdir. İndi özü də tezliklə Allah qaplarını açsın, çıxsın, gəlsin və özü aydınlıq gətirər hər halda. Biz, nə bilim, Allah kömək olsun deyirik və başqa heç nə deyə bilmirəm. Rəvana da Allahdan kömək arzuluyuram və inşallah tezliklə çıxar və tezliklə çıxanda 8 günə çıxacaq inzibati bir cəza. Artıq 3 günü gedibdir. Yəni gələn həftə Rəvan da bizlə bərabər olacaq.